Əziz uşaqlar, biz bugün sizinlə 10-cu sinif Azərbaycan tarixi dərsliyinin şərhinə başlayırıq və ilk mövzu kimi komendant idarə üsulu haqqında danışacağıq. Yaxşı, yadınızdadır ki, hələ 9-cu sinifin Azərbaycan tarixində biz 19-cu əsrin əvvəllərində baş vermiş Rusiya-İran müharibələrinin gedişində Azərbaycan torpaqlarının Rusiya və İran arasında bölüşdürülməsi haqqında danışmışdıq və öyrənmişdik ki, Azərbaycanın Arazdan şimaldakı torpaqları Rusiya tərəfindən işğal edilmişdi. Və hələ həmin dövrdə də biz öyrənmişdik ki, Rusiya hərbi yolla ələ keçirdiyi Azərbaycan xanlıqlarını elə həmin andaca ləğv etmiş və onların əvəzində yeni idarə üsulu yaratmışdı. Digər xanlıqların, yəni müqavilə ilə Rusiyanın tərkibinə qatılmış xanlıqların ləğv edilməsi isə bir qədər sonra da olsa baş vermiş və bunlarda da Rusiyaya məxsus idarə üsulu yaradılmışdı. Bəs Rusiyanın Azərbaycanda yaratdığı idarə üsulunun xarakterik xüsusiyyəti nə idi? Hər şeydən əvvəl bu idarə üsulu hərbi şəraitin tələbindən meydana gələn bir üsulu idi. Belə ki, 19-cu əsrin birinci rübündə və bir qədər sonraki dövrlərdə Rusiya Cənubi Qafqazda hələ müharibələr aparırdı və buna görə də Cənubi Qafqazda, o cümlədən Azərbaycanda yaradılmış idarəçilik sistemi hərbi dövrün tələblərinə uyğun şəkildə yaradılırdı. Nəzərinizə çatdırım ki, Rusiya Azərbaycan torpaqlarını işğal etdikcə əvvəllər mövcud olmuş xanlıqları ləğv edir və onların əvəzində əyalətlər, dairələr və distansiyalar yaradılırdı. 19-cu əsrin əvvəllərində Azərbaycan ərazisində Bakı, Quba, Şirvan, Şəki, Qarabağ və Talış əyalətləri yaradılmışdı. Bundan başqa daha kiçik ərazi vahidləri olan dairələr təşkil olunmuşdu. Bu dairələrə biz misal olaraq Yezavetpol və Carbalakən dairələrini göstərə bilərik. Onlardan daha kiçik inzibati ərazi vahidləri isə distansiyalar adlandırılırdı və bu distansiyaların sırasında biz Qazax və Şəmşədil distansiyalarının adlarını çəkə bilərik. Əyalətlər müxtəlif inzibati ərazi vahidlərinə tabi edilmişdilər. Misal üçün, demək ki, Şirvan, Şəki, Qarabağ və Talış əyalətləri mərkəzi Şuşa şəhərində yerləşən Müsəlman əyalətliyi rəisliyinə tabi edilmişdi. Bakı və Quba dairələri isə mərkəzi Dərbənd şəhərində olan hərbi dairə rəisliyinə tabi edilmişdi. Sual meydana çıxır, bəs bu dövrdəki yaradılmış sistem nəyə görə komendant idarə üsulu adlanır? Bu, hər şeydən əvvəl yaranmış inzibati ərazi vahidlərinə Rus zabitlərindən təyin edilmiş komendantların başçı olması ilə, başçılıq etməsi ilə bağlı idi. Belə ki, Qafqazın baş komandanı tərəfindən hər bir əyalətə rəhbərlik etmək üçün zabitlərdən, dediyimiz kimi, komendant təyin olunurdu. Komendantlar əslində qaldıqda çox böyük səlahiyyətlərə malik idi. Onlar bəylərə torpaq bağışlamaq, digər bəylərə verilmiş torpaqları geri almaq, eyni zamanda neft sahələrini, neft buruqlarını, mədənlərini, duz mədənlərini, balıq vətəgələrini ayrı-ayrı şəxslərə icarəyə vermək hüququna malik idilər. Əslində qaldıqda komendantlar rəhbərlik etdikləri inzibati ərazi vahidi daxilində demək olar ki, bütün səlahiyyətlərə malik idilər. Onların yalnız ölüm hökmü çıxartmaq hüququ yox idi. Xanlıqlar dövründə olduğu kimi, komendant idarə üsulu dövründə də demək, əyalətlər mahallara bölünürdülər və bu bölgü, qeyd elədiyimiz kimi, xanlıqlar dövrünün bölgüsündən heç nə ilə fərqlənmirdi. Mahallara rəhbərlik etmək üçün mahal naibləri təyin olunurdular. Adətən bu vəzifəyə daha çox Rusiyaya öz sədaqəti ilə fərqlənən, xidmət göstərən bəylər təyin edilirdilər. Bəs mahal naiblərinin hansı səlahiyyətləri var idi? Onlar rəhbərlik etdikləri ərazidə vergilərin əhali arasında bölüşdürülməsinə, onların
vaxtı-vaxtında toplanmasına nəzarət edir və ayrı-ayrı qrup insanlar arasında baş vermiş mübahisələri həll edirlər. Mahal naibliyi vəzifəsini tutan şəxslər əslinə qaldıqda dövlətdən əmək haqqı maaş almırlar. Onlar əsasən öz tələbatlarını ödəmək üçün kəndlilərdən, əhalinin digər təbəqələrindən toplanan vergilərin bir qismini mənimsəyirlər. Bəzi hallarda isə dövlət onlara hələ məskunlaşmamış xəzinə torpaqlarından istifadə etmək, həm də dövlət kəndlilərinin əməyindən istifadə etmək hüququ verirdi. Əslində qaldıqda mahal naibliyi vəzifəsi Rusiya hökumətinin Azərbaycanda yeritdiyi müstəmləkəçilik siyasətinin bir tərəfi idi və məqsəd Azərbaycan xalqında özünün keçmiş ənənələrini yaddan çıxartmaqdan ibarət idi. Komendant idarə üsulunun aşağı pilləsini kəndxudalar və yüzbaşlar təşkil edirdilər. Bu vəzifə sahibləri əsasən kəndlərin idarə edilməsi ilə məşğul olurdular. Belə ki, kəndxudalardan sonra, yüzbaşlardan sonra ən aşağı pillədə onbaşlar və yasavullar dayanırdı və əslində qalanda həm onbaşlar, həm də yasavullar müəyyən vəzifələrin yerinə yetirilməsi məsələsində demək ki, yüzbaşlara və kəndxudalara köməklik göstərirdilər. Əslində qaldıqda yüzbaşların və kəndxudaların səlahiyyətləri mahal naiblərinin səlahiyyətlərindən yalnız idarə olunan ərazinin kiçikliyi ilə fərqlənirdi. Onlar da əsas diqqəti vergilərin toplanmasına, əhali arasında əminəmanlığın hökm sürməsinə yönəldirdilər və onlar da mahal naibləri kimi dövlət xəzinəsindən maaş almırdılar və qeyd elədiyimiz kimi öz ehtiyaclarını ödəmək üçün ya dövlət xəzinəsindən toplanan verginin bir hissəsini mənimsəyir, ya da komendantların onlara bağışladığı torpaq sahələrinin rəhbərlər tərəfindən becərilməsi yolu ilə müəyyən gəlir əldə edir və bunun hesabına onlar yaşayırdılar. Rusiyanın yaratdığı komendant idarə üsulunun digər bir tərəfi məhkəmə sistemi idi. Bu məhkəmə sistemi təbii ki, bir tərəfdən həm Çar Rusiyasının mənafeyinə uyğun gəlməli idi, digər tərəfdən isə bölgədə gedən hərbi əməliyyatlarla bağlı və həm də inzibati bölgüyə uyğun təşkil edilməli idi. Nəzərdə çatdırım ki, 19-cu əsrin əvvəllərində Rusiya işğal edilmiş Azərbaycan torpaqlarında əsasən 3 növ məhkəmə yaratmışdı. Bu məhkəmələrə biz əyalət məhkəmələrini, şəhər məhkəmələrini və hərbi məhkəmələri göstərə bilərik. Əyalət məhkəmələri yalnız Şəki və Qarabağ əyalətlərində fəaliyyət göstərirdi. Şəhər məhkəmələri Bakı, Quba və Gəncə şəhərlərində işləyirdi. Nəzərinizə çatdırım ki, bu məhkəmələr özlərinin daha çox despotik xarakteri ilə seçilirdi. Əslində qaldıqda məhkəmələrdə iş kollegial aparılmalı olsa da, bütün səlahiyyətlər tamamilə məhkəmə sədri olan komendantın əlində cəmləşmişdi və o müzakirə olunan, təhqiqata cəlb olunan istənilən məsələ haqqında özünün fikri əsasında qərar çıxarır və bu qərar hökmən də yerinə yetirilirdi. Hərbi məhkəmələrdə vəziyyət bir qədər başqa idi. Bu məhkəmələr hər şeydən əvvəl özünün qısaq müddətli olması ilə seçilirdi. Belə ki, təhqiqat işi əksər hallarda 3 gün ərzində başa çatdırılırdı. Qəbul edilmiş qərar təsdiq edilmək üçün daha yuxarı dairələrə göndərilirdi. Ümumiyyətlə, məhkəmə sistemi özünün anti-xalq xarakteri ilə seçilirdi. Məhkəmələrdə rüşvətxorluq geniş yayılmışdı, məhkəmələrdə süründürməçilik halları geniş miqyas almışdı. Elə vaxtlar olurdu ki, hər hansı bir işin təhqiq edilməsi, onun haqqında qərar çıxalması illərlə uzadılırdı və bu bütövlükdə əhalinin mənafeyi üçün ciddi zərbə hesab olunurdu. Nəzərinizə çatdırım ki, bütövlükdə komendant idarə üsulu Azərbaycan xalqının mənafeyinə zidd olan bir üsul idi. Bu üsulun əsas seçilən, diqqəti cəlb eləyən cəhəti onun sırf hərbi
müstəmləkəçilik xarakteri daşımasıydı. Çar hökuməti Azərbaycanda komendant idarə üsulunu yaratmaqla əsasən iki məqsəd güdürdü. Bir tərəfdən Azərbaycan xalqında olan dövlətçilik ənənələrini yaddan çıxartmaq, digər tərəfdən isə özü üçün mühiti olan Rusiyaya itayət etməklə seçilən məmurlar ordusu yaratmaq idi. Lakin nəzərdə çatdırım ki, Rusiya hökuməti bu sahədə öz qarşısına qoyduğu vəzifələrin hamısını heç də axıra qədər yerinə yetirə bilmədi. Belə ki, komendant idarə üsulu üçün xarakterik olan zorakılıq, acgözlük, əhalinin var yoxunun əlindən alınması, özbaşınalıq son nəticədə böyük narazılığa səbəb olurdu. Əhali bu sistemlə barışmır, ona qarşı üsyanlar qaldırır və mübarizə aparırdı. Hadisələrin sonrakı gedişi göstərdi ki, komendant idarə üsulu heç də, hətta Rusiyanın özünün də mənafeyinə uyğun gəlmir. Bu idarə üsulu nəinki xalqın vəziyyətini pisləşdirir, həm də Çar hökumətinin Azərbaycandakı mövqelərinə ağır zərbə endirirdi. Elə bunu nəzər alaraq, bir qədər sonra komendant idarə üsulu ləğv edilmiş oldu.